Amma paytaxtda tıxacılar bitmir ki, bitmir. Yeni dərs ilinin başlaması ilə tıxacılar özünü daha qabarıq şəkildə göstərir. Həm sürücülər, həm də mənzil başına çatmaq üçün tələsən vətəndaşlar sözün əsl mənasında əziyyət çəkir. Bəzi ərazilərdə alternativ yollardan ümumiyyətlə danışmaq düzgün olmaz, çünki alternativ yol yoxdur. Paytaxtda tıxacıların qarşısının bir dəfəlik alınması üçün ekspertlərin bir neçə təklifi var. İndi siz də işləyəcəksiniz. Düşünəndə görürsən ki, çox məntiqli təkliflərdir. Bəs bu təkliflərin reallaşmasında nə mani olur? Əməkdaşlarımız bunu öyrənməyə çalışıb, izləyək. Yeni dərs ilinin başlanmasının tıxacılar dövrünün də başlanğıcı olmasına artıq alışmışıq. Tıxacıların cibimizə, sağlamlığımıza, ətraf mühitə və digər dəyərlərə vurduğu ziyan haqqında hamımızın demək olar ki, müəyyən təsəvvürləri var. Gəl gör ki, bu sosial bəlaya əncam çəkmək istiqamətində hələ ki bir uğurlu işin şahidi olmamışıq. İl ərzində tıxacıların aradan qaldırılması istiqamətində kifayət qədər vəsait xərclənsə də buna mütənasib tıxacılar da artır. Paytaxtımız sürətlə böyüyür, inkişaf edir və sözün əsl mənasında meqapolisə çevrilir. Böyük şəhərlərin isə böyük problemləri olur. Şəhərimizin ən böyük problemlərindən biri isə günün pik saatlarında müşahidə edilən uçsuz-bucaqsız avtomobil tıxacılarıdır. Bu isə öz növbəsində insanların cibinə, sağlamlığına, vaxtına ciddi zərbə vurur. Belə olan halda hansı tədbirlər görülməlidir? Nə vaxta qədər insanlar tıxaclarda eyni saatda vaxt keçirib əsəblərini məhv etməli? Bu vəziyyətdən istifadə edib qiymətləri kəllə çarxa çıxaran taksilərə artıq pul verməlidirlər. Sürücülər səbəbi göstərməklə, təklifləri ilə çıxış yolu tapmağa çalışırlar. Maşınlar çoxdur, yəni bir evdən demək olar 3-4 dənə maşın olur da. Məktəb bağçanı bir gündə açdıqlarına görə bir saatda başlayır demək olar ki. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Raz Əskərli isə tıxacıların yaranmasının başlıca səbəbini paytaxt ərazisində alternativ yolların olmaması ilə əlaqələndirir. Misal üçün, Bakı-Xanlı prospekti. Bu yola alternativ yol, digər hansısa bir yol göstərə bilərikmi? Təbii ki, yox. Və yaxud da ki, şəhərin Neftçilər prospektinə, Lermontov küçəsinə, Şeyh Şamil küçəsinə bu yolların alternativlərinin tapılması mümkün olsa bir şey deyil. Vətəndaşlarımız da günün pik saatlarında hamısı eyni vaxtda yola çıxırlar və əməkdaşlarımız da bu sıxlığın qarşısını almaq mütəri məcburdurlar ki, bir yolun hərəkət istiqamətini məhdudlaşdırmaqla, digər yola üstünlük verməklə ümumi nəqliyyatın dinamikasını tonusa saxlasınlar. Ekspertlər isə tıxacın olmasının başlıca səbəbini ictimai nəqliyyata marağın az olmasında görürlər. Ekspert Elməddin Muradlı həm də deyir ki, təhsil ocaqlarının eyni vaxta başlaması, əksər özəl və dövlət müəssisələrinin də həmin saatda fəaliyyət göstərməsi yüklənən şəhər nəqliyyatını daha da ağırlaşdırır. İctimai nəqliyyat normal vəziyyətdə işləmir. Dərslərin başlanma saatı. Bilmirəm, bu Sovet dövründən qalma bir ideologiyadır. Nədirsə biz bu çərçivədən çıxa bilmirik. Mütləq Bakıda və yaxud da digər bölgələrdə dərs saat 8-də başlamalıdır. Pandemiya dövründə bunun yaxşı müsbət nəticələrini gördük. Dərs saatlarını elə bir sinifi 3 yerə böldülər. Fərqli-fərqli saatlarda dərs başlayırdı. Şəxsən mən bunu müşahidə elədim və bir müsbət çalarlarını gördüm ki, biz bu tendensiya ilə davam edə bilərik. Ekspert təklif edir ki, məktəbli avtobuslar yaradılsın və uşaqlar yalnız bu avtobuslar vasitəsilə məktəbə gəlsinlər. Bu təklif problemin həlli istiqamətində edilən yalnız bir təklifdir. Deməli, alternativlər var. Hansısa bir vasitə ilə tıxac problemini qismən də olsa həll etmək mümkündür. Geriyə qalan məsələnin həlli üçün aidiyyatı qurumlar bu istiqamətdə lazım işlər görməlidir. Əks halda, tezliklə bir çoxumuzda nə əsəb qalacaq, nə də sürücülərin yanacağa verəcəyi əlavə pul. İsmail Əmirli, İsa İsmailov, ATV Xəbər.